Selam vatandaşlarım, bugünün xeyir haberleri. Bakın, bir, Ukrayna ordusu havadan, karadan ve denizden Kırım'a giriş yaptı. İki ile kadardı, 550 gündü gözlediğimiz hərbi əməliyyatlar başladı. Pentagon'un Təhlükəsizlik Şurasının katibi 6-8 həftəyə savaş bitəcəyi, Ukrayna'nın qələbəsindən bitəcəyini dedi ve bunun için her şey etdiyini bildirdi. Artık hərbi gəmilərdə belə Novorossiya istiqamətində bütün Ruslar qaçırlar. Artık F-16'lar fəaliyyətdədir. Eşk olsun. Buradan şalkalar geldi mi? Geldi. Bizim hər kəsin azadlığı ora bağlıdır. İkinci, İlham Əliyevin neyindən qorxurduq? Hər şey düzələr. Hər şey düzələr. İlham Əliyev Amerika ilə, Avropa ilə razılaşıb kraliyyətliyini elan edir. Amerika, Avropa razılaşıb da ərəb ölkələrində böyük əlaqələri var. Ərəb ölkələri görsə bu ölür, onun oğlu belə hakimiyyəti verirlər. Bundan qorxurduq da bir balaca. Pulu var, verəcək, qalacaq. Hətta hökumətin adamlarla danışanda deyirdilər ki, aya Putin də gedəcək, Erdoğan da İlhamın pulu var, verib qalacaq. Artıq əmin arxayın olun ki, sonuncu Granada, İspanya, Granada danışığı, beşli sülh konferansına imza atma prosesində İlham Əliyev gəlmədi. Ondan qabaq Putin çağırdı İlham Əliyevi, Kaznitdədi və deyir, artıq Kremli bugün qərar verdi, 100 minlərlə ermənilər deport olunacaq Ermənistana, Rusiya ərazisindən, artıq Paşinyana belə devirmək, Paşinyana belə təsir eləmək, deməli, hədəfi ortaya qoyuldu, qərarı ortaya qoyuldu, qərar da qəbul edildi. Artıq Paşinyan bugün istifa verəcəyindən danışdı. Dəyərləmədələr İlham Əliyev İspaniyaya getməməsi dünyanı silkələdi. Kremlin 100 minlərlə ermənini deportasiya eləməsi, adını da qanunsuz miqrat qoyub deportasiya eləməsi dünyanı silkələdi. Ukrayna ordusunun Kırım'a girmesi büyük güvenle azadlık hərəkatı dünyanı silkələdi. Değerli əməkdaşlar, F-16'ların bugün fəaliyyətdə olması herkesi sevindirdi. Değerli əməkdaşlarım, değerli soydaşlarım, İlham Əliyev birbaşa Qərbdən, Amerika, Avropa, Qərbdən bütün ipləri qopardı. Erdoğan'ın yataqda olması, Erdoğan da Putin'den əlbir olub bu oyunun içində olması artıq bu qədər şad xəbərlər mən sizə dedim, sadəcə olan balamız olacaq. İndi gəlin. Sabahda Xankəndinə bu oyunun sonu çox uzun çəkmədi. Xankəndinə 5000 Rus ordusu Wagner'i, 2000 də Rus əskəri MKS girdiyini göstərdik, dedik. Sabahdan ordumuzu gözdən salma prosesinə start verilibdi və artıq kadrlar da Putin'lə İlham Əliyevin göstərişinlə çəkilibdi. Sabahdan ordumuzu gözdən salacaqlar onu, dedim. Budur, baxın, baxın. Bax, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, artık Rusiya Xankəndinə girdiğini paylaşdı. Bax, bay. Mən inanmırdınız, eləmi? Dəyərli əməkdaşlarım, Rusiya Müdafiə Nazirliyi açıqladı. Rəsmi xəbəri göstərim mi sizə? Rus ordusu Dağlıq Qarabağdadır, ordumuz hər şeyə nəzarət edir. Rusiya Müdafiə Nazirliyinin açıqlaması. Hani, nə oldu, Qarabağ alınmışdı bə? Qulağımı kəsin mi? Harada kəsin qulağımı? Ha, yoxsa sağdaş yağımı kəsin? Göndərim o kimlər deyirdi ki, kəs onun anasının ağzına. Qarabağ aldı deyirdi İlham Əliyev. Anasının ağzına göndərim. Hala baxın, Rusiya Müdafiə Nazirliyinin. Öyle də xarici dilində yazdığı rəsmi xəbər ingilis dilində. Baxın, ingilis dilində. Tərcüməsini deyirəm sizə. Baxın. Rusiya Müdafiə Naziri. Baxın da Rusiya Müdafiə Naziri. Görün nə paylaşıb. Rəsmi saytı, rəsmi səhifəsi. Baxın, rəsmi səhifəsi. Gördünüz mü? İndi tərcüməsini oxuyuram sizə. Tərcüməsini. Buyurun, baxın. Rusiya Müdafiə Nazirliyinin açıqlaması, rəsmi saytı. Rus ordusu Dağlıq Qarabağdadır. Ordumuz hər şeyə Ruslar nəzarət edir. Əliyev isə deyir ki, Dağlıq Qarabağ söhbəti daha olmayacaq. Söhbəti daha bitdi. Nə oldu İlham Əliyev? Nə oldu Paşinyan? Ha? İndi anası başı qəhbərlər. Haramı kəsin, qulağını kəsin. Aya İlham Əliyev Qarabağ ala bilsə, aya qulaq nə də ki, ən qiymətli yerlərimi kəsəcəm. Lijbi siz xoşbəxt olun. Lijbi balalarınız qırılmasın. Ev yoxdur, gedib o bəzi məmurlar kimi belimə nəsə fransız kişiyi bağlayıb cinsi əlaqəyə girərəm. Ya çilimi nəm xətim eləyərəm, bağlatdıraram, heç həvəsim də olmaz. Lijbi siz xoşbəxt olun. O kəsdiyim yerləri də mənə qulağını kəs deyən Leyla Əliyevadan tutun, kimlər onun altında mesaj yazmışdırsa. Onların ana bağışçısının ağzına sokaram. Mənə qabil deyərlər, qabil. Allahım, Türk ordusu Allahın ordusudur. Qabil Türk oğlu. 100 ildən sonra, Məmmədəmin Rəsulzadədən sonra
Bu dünyaya gelmiş, bu planete düşmüş kuyruklu ulduzdu. Gabi ağzından çıkan faldı. Yerine yetecek. Allah bizimle. Sevinirdiz ha, paylaşırdız ha, kulağı kes ha. Dedim mi burada naçilik var? Dedim mi ki burada kehbeli iyisi gelir? Dedim mi? Dedim mi? Dedim mi etmeyin. Bu yalana uymuyor. Ay muhalefetçiler uymuyor. Zaten yakşı oldu. Hain muhalefetçiler ortaya çıktı. Yakşı oldu. Dedim mi? Mene kabir diyorlar. Gördünüz mü? Her şeyi senetten, somuttan, videoyla her şeyi koydum ortaya. Bugün doğrudan da dünya silkelendi mi? Hakikaten silkelendi. Silkelenmenin epsentri Azerbaycan oldu mu? Hakikaten Azerbaycan oldu. Hiç vakti hele bu haberleri ki verdim. Sabahtan itibaren bu haberlerin tesir dairesini o kadar güçlü hissedeceksiniz ki hiç 44 günlük savaşta bu kadar heyecanlanmamış olacaksınız. Mən deyirəm. Mən. Kimler üçünsə qiyamət gəldi zalimler üçün. Məzlumlar üçün cənnət gəlir. Xoşbəxtlik gəlir. Narahat olmayın. Qabil deyil bunu.